Yeri gelmişken Milli Elmlər Akademiyası ile Bakı Dövlət Universiteti arasında informasiya hüququ sahəsində magistratura pilləsində əməkdaşlıq haqqında anlaşma memorandumu imzalanıb. Eyni zamanda insan hüquqları haqqında ümumi bəyannamənin qəbul edilməsinin 65-ci il dönümünə həsr olunan qloballaşma və müasir informasiya cəmiyyətində insan hüquqlarının təminat sistemləri mövzusunda beynəlxalq elmi praktik konferans keçirilib. Bundan sonra informasiya hüququ sahəsində də magistratura pilləsində təhsil almaq mümkün olacaq. Bununla bağlı Bakı Dövlət Universiteti ilə Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutu arasında yeni təhsil ediləcək informasiya hüququ sahəsində magistratura pilləsində əməkdaşlıq haqqında anlaşma memorandumu imzalandı. Qeyd olundu ki, Bakı Dövlət Universitetinin hüquq fakültəsində xaricdən dəvət olunan mütəxəssislərin iştirakı ilə artıq bir neçə ildir magistratura səviyyəsində insan hüquqları ixtisası üzrə kadr hazırlığı həyata keçirilir. Bakı Dövlət Universitetinin rektoru Abel Məhərəmov bildirdi ki, bu ildən insan hüquqları kafedrası və hüquq klinikasının yaradılması insan hüquqlarının tədrisi, təbliği və təminatında mühüm rol oynamaqlı dövlətin bu sahədəki fəaliyyətinə xüsusi dəstək verəcək. Sonra Bakı Dövlət Universiteti və Milli Elmlər Akademiyasının təşkilatçılığı ilə insan hüquqları haqqında ümumi bəyannamənin qəbul edilməsinin 65-ci il dönümünə həsr olunan qloballaşma və müasir informasiya cəmiyyətində insan hüquqlarının təminat sistemləri mövzusunda beynəlxalq elmi praktik konfrans keçirildi. Milli Elmlər Akademiyasının prezidenti Akif Əlizadə bildirdi ki, insan hüquqları sahəsində qəbul edilən əksər beynəlxalq müqavilələrə qoşulan Azərbaycan dövlət daxili qanunvericiliyini də yaradıb. Qeyd olundu ki, ölkə konstitusiyasında beynəlxalq hüquq normalarını qəbul edən kifayət qədər müddəalar var. Bundan başqa Azərbaycan insan hüquqları sayəsində 300-dən çox beynəlxalq müqavilələrin iştirakçısı və nüfuzlu beynəlxalq təşkilatların üzvüdür. Rusiya, Ukrayna, Türkiyə və Polşadan gələn tanınmış alimlərin qatıldığı beynəlxalq konfrans işini bölmələrdə davam etdirdi. Eldəniz Sucadnoğlu, Zarif Hüseynov, Carçı.